Gece saatlarından etibaren 50 Azerbaycanlı hərbçi Davidbek kendi yaxınlığındakı Göristan Kapana gedən dövlətlər arası yolu bağladı. Açmaqdan imtina edirlər. Bu hərəkətlər cinayətdir və insanların, uşaqların, qadınların və qocaların da daxil olduğu bütün mülki əhalinin sərbəst hərəkətini məhdudlaşdırır. Bilirəm ki, Rusiya sərhədçiləri yolun açılması ilə bağlı danışıqlar aparıblar və onların səyləri ilə mülki maşınlar çıxarılıb. Doğrulanmış məlumatlara görə danışıqlar səhər saatlarında davam edəcək. Bu sözləri Ermənistan Respublikasının hüquq müdafiəçisi Arman Tatoyan deyib. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata əsasən, Rusiya sərhədçiləri Azərbaycan hərbçilərindən süngi ilə yaralanan sərhədçi ilə bağlı dəlillər istəyib. Azərbaycan tərəfi isə dəlilləri səhər təqdim edəcəyini bildirib. Qeyd edək ki, hazırda yol bağlıdır və Azərbaycan Silahlı Qüvvələrinin nəzarətindədir. Vəziyyət isə qismən gərgindir.